Abi elə, üçü də gəlir. Vəssalam. Qurtardı getdi. Gəlirik Bakıya, gəlirik. Darıxmayın. Niyə? Deyirlər, Bakıya gələcək, gətiriləcək. Ha, narahat olmayın ki, gələcəyik Bakıya. Özdə bu yaxın vaxtda gələcəyik Bakıya. Amma hesab sormağa gələcəyik, hesab sormağa. Hesabat verməyə, hesab verməyə yox. Hesab sormağa gələcəyik. Salmağa yox, saldırmağa gələcəyik. Butulka soxulmağa yox, tok verilməyə yox, butulka soxmağa, tok verməyə gələcəyik. Necə tok verilsə balalarımıza. Neynəmisinizsə, kim türmədə işgəncə görürsə, o Tərtər hadisəsi olsun, cəbhəçilər olsun, qeyri-cəbhəç, kim neyniyibsə, onlara necə işgəncə veribsə, ağzına verirsiniz, tok verirsiniz, belliksiniz, götün deşinə, onu bir ananı balaya, balananı, atanı balaya qayıtdırırsınız, balanı. Neyniyibsizsə, başda İlham Əliyev olmaqla, Mədət Quliyevindən tutmuş, vilayətindən, Əlin Ağayevindən, baş prokuror Kamran Əliyevindən tutmuş, Orxan Sultanovundan tutmuş, hamınıza onun 3 qatını eləyəcəm. 3 qatını. 3 qatını eləyəcəm. 220 volt tok buraxılıbsa 3 dəfə onu 3 qatını buraxsam ölərlər. Yəni 3 dəfə onu bir dəfə verirlərsə 3 dəfə verəcəm. 3 dəfə verirlərsə 9 dəfə verəcəm. Məsələn deyək ki, ata ilə balanı qayıtdırıblarsa, məsələn, mən təmiz başqa eləyəcəm. Ata ilə də balanı, bala ilə atanı, yəni İlham oğlunu qayıracaq, oğlu İlhamı qayıracaq. Üstəlik başqalarının əmin zad yoxdur deyə, məsələn deyək ki, balaca Heydəri Altay Həsənov da qayıracaq. Sonra ki, İlhamın dayı dedikləri sağında solunda. Hamısı bir-birini arvadın uşağını qayıracaq. Özləri qayıracaq. Narahat olun. Neyniyibsinizsə? Kərpətinlə 3 dənə dırnağını çəkirsizmi? 3 dənə. Sizdən 9 dənə dırnağınızı kərpəti ilə çəkəcəm. Bəli. O daşşağını 3 dəfə vurub göydən asıbsızmı? Niyaməddini. Daşşağınızı 9 dəfə vurub göydən 9 dəfə asacağım. Bəli, nə eləyibsinizsə, bir də Vəli Kərim də demişdi ki, nə eləyibsinizsə 3 qat artıq eləyəcəm. Eyni ilə. Məsələn, götünə nə butulka soxulsuzsa, onun 3 qatı soxulacaq. Vəssalam. Sizin götünüz, bizim götümüz balacaydı, kasıbların götü. Sizin götünüz axı yekədir. O, vilayətin götü bilsin nə boydadır. Hələ o Rami Yusubovun götü nə boydadır. Kamran Əliyevin arıq olmağına baxma, bir soğançalıq götü olmağına baxma, götü olmamağa baxma. Kamran Əliyevin özü başdan elə götdür. Qavnos skatinadır. Onun özü başdan elə götdür.